İlk karşılaşma bir daha iştahçıları dikkatinize çattırak. Elnur Süleymanov kırmızı giyimde mübarizə aparır. Gilan klubundandı. Ve rəqibi Qəbələ boks klubundan, Qəbələ idman klubundan Kənan Atabalayev o göy giyimdədir. Boyu daha öndürdü Elnur Süleymanov'un. Cüzü de olsa. Ben kadar boy üstünlüğü var ancak. Tabii ki bu hele dövüşte üstünlük kazanmak için hansı bir ciddi bir şans vermir bu idmançıya. Her şeyi tabii ki ringdeki mübarizə, əzimkar mübarizə həll edəcək. Qeyd edim ki, bu görüşündə hakimi əslən Ukraynadandı. Ukraynadan dəvət olunmuş referi Dmitri Lazarevdi. Azərbaycanlı hakimlərlə birlikdə bu ölkədən olan referilər də döyüşlərin ring hakimi kimi idarə olunmasında iştirak edirlər. Və ola bilsin ki, bu belə məhz bu ölkədən milli komandamıza yenicə təyin olunmuş baş məşqçimizin də təşəbbüsüdür. Ukrayna bir boks ölkəsidir. Ukrayna dünya boksuna Klitschko qardaşları kimi və son illərdə Lomachenko kimi artıq peşəkar boksda öz gücünü sınayan boksçular bəxş etmiş bir ölkədir. Yaxşı boks ənənələri var Ukraynanın ölkəmiz kimi və təbii ki əvvəllərdə milli komandamızda Ukraynalıda çalışdırıcı işləyib və hal-hazırda yenidən millimizin baş məşqçi vəzifəsi bu ölkədən olan mütəxəssisə həvalə olunub. Şübhəsiz ki böyük məşqçi Nəriman Abdullayev ilə ciddi işbirliyi sayəsində o sıx əlaqə ilə işləyəcək. Və əlbəttə ki, İmadakı hazırki vəziyyəti, boksçular haqqında ümumi məlumatı, onların hansı vəziyyətdə olması barədə informasiyaları da məhz baş məşqçimizə, Leonid Loivskiyə Nəriman Abdullayev verir. Birinci raund bərabər səviyyədə keçən, müəyyən qədər azacıq da olsa Elnur Süleymanovun üstünlüyü ilə keçən bir raund izlədik. İkinci raund Elnur Süleymanov və Kənan Atabalayev Gilan və Qəbələ idmançılarının mübarizəsi. Sol əllə qüvvətli bir zərbə vurmaqla başladı bu raunda Elnur Süleymanov. Zərbələrlə yadda qalır Elnur Süleymanov. Bu raundda çox fəal başlayıb. Rəqibin hələ ki müdafiə olunmağa məcbur edir. Və hətta çox vaxt müdafiə olunarkən də rəqibini klinç vəziyyətində saxlayır. Hakim artıq bir neçə dəfə onları iki boksçunda ayırmağa məcburiyyətində qalıb Ukraynalı referi. Bu görüşdən sonra bu çəki dərəcəsində
İsmail İsmailov'la Tamirlan Abdullayev görüşecekler. Yine Qəbələ İdman Klubunun üzvü ringdə döyüşecek. Başka bir nümayəndəsi, bu şəkil dərəcəsində başka bir boksçusu. Və həmin boksçu da Tamirlan Abdullayevdir. Nə qədər yaxşı tanıdığımız idmançılardan biri. Sol əllə yenə düzünə zərbə vurmaq istədi. Tam da yaxşı alınmadı bu istəyi Elnur Süleymanovun. ...69 kilogram çeki dərəcəsində ilk 4-də 1 final görüşüdür bu. Hələ ki daha tutarlı zərbələri biz Elnur Süleymanovdan izləyirik. Daha çox hücumda olan boksçu məhz odur. Sona qədər əslində bu fəallığını davam etdirsə, qarşılaşmanı öz xeyrinə başa vura bilər. İndi xüsusilə yaxın məsafədən döyüş zamanı Elnur Süleymanovun fəallığı və döyüşdə daha aktiv olması nəzərə çarpır. Bu round da indi başa çatmalıdır, ikinci round. Gəlin təkrar kadrları izləyək bu roundla bağlı. Bəli, bəzi zərbələri boşa çıxır. Başa çıxırdı, ancaq bəzi zərbələri də çox tutarlı olurdu Elnur Süleymanovun. Bax, bu vəziyyətdə fikir verin. Sağ və sol qolları ilə kimcə öz xal ehtiyatını artıra bildi Qilan klubunun üzvü. İki rounddan sonra müəyyən qədər üstünlüyə malik olduğunu söyləmək olar Qilan idmançısının. Son round. Yenə də Elnur Süleymanovun 3-cü raundun əvvəllərində də fəallığı müşahidə olunur. Temp bir qədər də aşağı düşüb 3-cü raund olduğuna görə bunu təcrüblə qarşılamaq lazım deyil. Artıq fiziki hazırlıq da əvvəlki kimi, birinci raundda olduğu kimi deyil. Bununla belə fikir verin. Ardıcıl zərbələri izləyirik biz hal-hazırda Elnur Süleymanovdan. Onun aktivliyi artıq sanki son həddə çatıb və mənada, yəni bu zərbələrini davam etdirərsə, rəqibin heç bir şansı yoxdur Qəbələ idmançısının bu görüşdə qalib gəlmək üçün. Çox rahat şəkildə bu zərbələri vururdu. Bir qədər öncə də gördük. Təzyiqini hiss edir daim Kənan Atabalayev. Öz rəqibinin təzyiqini hiss etməkdədir və adekvat tədbirlər də görmür. Yəni, əks həmlələr də çox deyil. Və yenidən həm sağ, həm sol qolu ilə çəpəki zərbələr. Gedişlə Magdan o da düşə bilər Kənan Atabalayev.
Zayıf geçirir. Bu roundu xüsusilə zayıf geçirir. Sanki artık müqavimət göstərəcək gücü qalmayıb. Can Atabalayev həddindən artık çox zərbələr bıraxdı. Əlbəttə Elnur Süleymanovun da ustalığına kölgə salmamalıyıq. Çox yaxşı döyüşür, yaxşı hazırlaşıb. Həm fiziki cəhətdən, texniki taktiki cəhətdən də hələ ki hər hansı bir zəifliyi müşahidə olunmur bu idmançının. Və hər şey onun qələbəsinə doğru gedir. Artıq son saniyələrdir. Mənə elə gəlir ki, indi məğlubiyyəti ilə Kənan Atabalayev də artıq razılaşıb. Gilan klubunun üzvünün qələbəsi ilə başa çatacaq böyük ihtimalla bu görüş. Tam biz hakimlərin qərarından sonra əlbəttə ki, tam əmin ola bilərik. Hərçənd ki, mənə elə gəlir ki, döyüşdən də hər şey aydın idi. İndi elə əhval ruhiyyəsi də yaxşı deyil gördüyünüz kimi. Kənan Atabalayevin. Beləliklə tamamilə gözlənilən idi. Onsuz da Kılan klubundan Elnur Süleymanov 69 kilogramda yarım finala vəsiqə qazanan ilk boksçu olur Azərbaycan çempionatında. Mən indi fikir verirəm, qələbə qazanan boksçunun məşqçi ilə indi söhbət edir.